teşekkürlerim. Buyurun, buyurun. Yani burada bizim gencimiz ayakta durmuş. Rasim Merlim plajda. Elbette ki biz çok güzel bir teessürat. Biraz kahirlendim de. Bu kadar eziyet çekmişsiniz. Böyle bir geçmişe varıp beni de oraya aparmak. Geçmişe seyahat ettik. Yattaşımı eşeleyerek. Erken de onu eşelemeye hiçbir ihtiyacı yoktu o. Öyle üzledi. Çünkü ben içeri giren kimi. Sözünüzü elebildim. Öz evimdeyim. Çünkü bende de Rasim Erlim'in birçok şekilleri asılıp elebildim. Kinostudyanın müzeyindeyim. Çok sağ olun. Bunu tertip eleyen, bu geçmişe kaytaran. Ama kaydım oraya. Orada ben pencere önümde hayata bakırdım. Öyle bir aktör olmazdı ki kalkıp, uyanıp, işte güçte düşünmesin ki Allah bana bir gün öyle bir ne bileyim koşbaktık bahçeyle ki ben Rasim Ermen filmine düşün. Ben oturmuştum, sözün düzü hiç yanımda değil. Neden fikirleşirdim? Bir defa demişim, belki o cırık ayakkabım hakkında fikirleşirdim ki ayakkabım cırılıp onu nece eyleyim ki maaş alabileydim, tezeliyeydim. Belki yol gideceğim, avtobusla mı girdim, metroyla mı girdim, belki onu düşürdüm, bilmiyorum ama bir de bir çok isti bir temas oldu, öyle bir isti bir nese bana tokundu. Ben çevrilip Rasim Erlim'i görende inanın bana dilim topuk vurdu. Özüm attım oradan aşağı. Pirmirdim neyini. Heyecanlandım. Orada sade. Çok sade. Çok sade bir adamıydı. Çok. Onun kimi sade adam ben hayatımda bir daha görmemişim. Rast gelmemişim öyle bir adamı. O bana bakıp Rus dilinde soruştu. Şut izliyormuş. Ben de şaşarak tabii ki doğrusun dedim. Dün pencereden hayata bakıram. Ki burada neyin izledim, ben dün pencereden neydim. Gitmeyeyim otağıma, orada senaryo var. Park senaryosu. Burada Marat. Marat'a fikir ver. Sevincimin, yani burada indi bu arada demeyin. Nasıl ihtiyacı da yoktu. Kaçtım, gördüm. Kaçan kimi senaryo elbette ki aktör. Hemen bakıp görsün bu Marat kimdi. Ve önde ilk başta olan bir at, başrol. Bir de beni şaşırdı, ne oldu ki? Benim küçük kardeşimin adı Marat. Ve çok sevindim. Tanıştığımız biri oldu. Bana dedi, okuyarsan sonra bana haber verersin. Ben inanın ki bir saatin içinde onu neyin ki okudum, onu unuttum. Hemen hiçbir saat yarım geçmedi. Düştüm aşağı. Ben de yavaş yavaş yakınlaşarak ben okudum. Dedi ne? Dedim okudum. Baktı Hasan Ağa Merlim'e, Yemin Merlim'e. Dedi siz çayınızı için ben de gelirim. Ve kalktım. O da dedi ki her şeyin değil. Sordu yok. Otum gelirim. Beni bir de götürdü sonra. Doğrudan okudum. Sümem istiyorsanız baştan ayağa danışın. Yok diye ihtiyacı yoktu danışma. Sen ne tiz okudun, ben ne bileyim sabahda zaten. Sümem bu sizin filminizdi. Hakkımız, hakkım yoktu. Bir manalı beni çekmek fikrindeydi. Çok hürmet elediğim bir yoldaşı Sinsedi Hanım. Bana bir şey diyerdi. Ki mesela Asım Erlim bakırdı iki şekilde. Bir senin şekiline, bir de artık bağlı kapı arkasında radyonu kapete vakti çekmişti ve ona bakırdı. Ben de dedim ki, arasın neye bakırsın, bu uşak da hele. Ama bu radyonu sen çekmişsen onu, eziyet vermeyle. Resmi Erim değil bir söz dedi. Yok, bu uşakta nesi var, ben onu çekeceğim. Ve en cesaretli hayatımda olan bir insan, şahsiyet, Rasim Merlim, rejisör.
cesaret edip ben genç Fahrettin'i saçımdan, kulağımdan, kolumdan tutup attım. Bak bu kino deyilen illüziya, nağla. Onun bir sözü var idi. Deyirdi ki, ben öz sevdiğim onun kurgunu olduğum peşemle meşgulam. Buna göre de bana hala bir pul da verirler. Ben de öz peşemin fedaisiyim. Ve Rasim Ali bana bunun düzgün bir yol olduğunu tasdik eden bir insan, bir şahsiyet, bir rejissör, bir benim. Çok sevdiğim bir müellimim. İnanın bana virtual da olsa, ben Rasim Ali'mle tanışıram. Herden ile bilirim ki o neyse eləyirəmsa o mənə dedi ki, məhz belə eləmək lazım. Apardınız məni, təşəkkür edirəm. Məndən daha məşhurdur filmlərim. Tamaşaçı filmlərimə görə tanıyır məni. Əgər tamaşaçı filmlərimi sevirsə, bu mənim üçün kifayətdir deyən, mədəniyyətimizin yüksək pilləsində dayanan görkəmli şəxsiyyət, romantik rolların mahir yaradıcısı Rasim Ocağov və onun filmləri haqqında danışacağıq. Bizə çox maraqlıdır ki, görkəmli rejissor aktyoru seçən zaman nələrə əsasən diqqət eləyirdi? Rasim mənim seçimində çox, necə deyim sizə, o qədər məsuliyyətlə, o qədər artıq qarşısına qoymuş o məqsədi gətirib çıxartmaq Aminə seçirdi ki, aktyorları. Bax, təsəvvür eləyin ki, Park filmi, ilk filmi idi də. Ben öncədən danışdım. Marat rolünə, xarakterinə yeganə aktyor məni götürdü. Yəni, sınaqda yalnız mən idim. Əlbəttə, bu böyük bir xoşbaxtlıq idi, amma hərdən qorxurdum ki, belə bu qədər olmaz da, yəni nəsə burada. Amma Vika rolünə 11 aktrisa gəlirdilər, deməli, sınaqlar olurdu, gedirdilər. Gəlirdilər, sınaqlar olurdu, gedirdilər. Nəyə axtarırdı Rasim müəllim? Aktrisalar gəlirdi, gedirdi, amma dayanmırdı, dayanmırdı. Və təsdiq elədi Vika'nı. Vika o qədər Galina'nı, Galina'nı. Biz bugünə kimi ünsiyyətdəyik, danışırıq, eləyirik. Və qalə çox, o qədər təbii, o qədər səmimi, o qədər açıq, o qədər həssas, o qədər sevgi ilə dolu bir insan və ekranda Rasim müəllim parmağını qoydu ki, Galina. Yəni, Rasim müəllim başqa bir rollara da aktyorları çəkəndə əlbəttə ki, qarşısına qoyduğu o filmin konseptual olaraq məqsədinə mütləq və mütləq aktyor mu, aktrisa mı o qoyulan məqsədə hər tərəfli tələbinə cavab verməliydi. Yəni, cavab vermirsə, sadəcə nəyə görəsə mən bu aktyoru və yaxud aktrisanı Rasim müəllim elə şeylər etməzdi, o böyük peşəkar idi. O sözün əsl mənasında yaradıcı, rəssam, rejissor idi. Rasim Ocağı təkrarsız idi. Az qalıb. 22-si onun doğum günüdür. Biz bu yaxınlarda mənim çox uzun illər dostluğum, qardaşım, əzizim Vahid Mustafayevlə onun öz studiyasında bizim Azərbaycan filmlərinin bərpası ilə məşğuldu.
Ve Azerbaycan'da yegane sveta korreksiya, yani ışık korreksiyası falanla, hatta ses vesaire filmler ise getirmek, onu 30-40 yıl keçim üstünden o film artık televizyon ekranında veyahut illah da ekranlarda, kino ekranlarında, kino tiyatro ekranında göstermek çok korkunç bir haldi. Yani o dağılır, tökülür, sökülür. Ve Vahid kardeşim artık 6 film bərpa eliyibdi ve o filmlerin içinde sonuncu Ölsen Bağışla filmini bərpa elədi ve biz onu Asım Əlimin vətənində orada Cengiz Mustafa Ev adına kino klubunda onun mekanında biz tədbir keçirdik ve onu təqdim elədik bizim əziz şəkillərimiz üçün ve çok büyük bir istiliyle keçdi o tədbir. İzləyicilərin gözündə qocalmayan, daima yaratdığı romantik obrazlarla yaşayan canlı əfsanə Fəxrəddin Manafovla onun həyatında dərin izlər qoymuş Rasim Ocağov haqqında danışacağıq. Deməli biz bayaqları Park filmindən danışdıq, amma yəni bəlkə öz adımdan deyirəm ki, təəssüf hissi ilə qeyd eləyirəm ki, mən o filmi yeni izlədim. Çünki Təhminə filminə baxmışdım, Ölsən Bağışla filminə baxmışdım, amma sizin haqqınızda araşdırma edən zaman mən orada gördüm ki, ilk çəkildiyiniz film Park filmidir. Əslində baxanda həm rejissor işi, həm aktyor oyunu, sujet, hər şey çox mükəmməl idi. Amma niyə digərləri qədər məşhur deyil Park filmi? Mənim üçün yəni bütün filmlərini Rasim Əlimin götürsək, hamısı bir yerdə cəm olaraq, tütək səsindən başlayaraq, son Otel Otağı filminə qədər olan, yəni ilk filmi tütək səsi idi. Əlbəttə ki, ondan qabaq... Qatır Məmməd sadəcə o filmi başqa bir rejissor çəkirdi və Rasim Əlimdən... Yəni, bilmirəm nə haldaydı o film, amma Rasim Əlimdən xahiş elədilər ki, sən bu filmi götür və onu bir formaya sal, bir ərsə gətir. Yəni, o Rasim Əlimin öz seçimi deyildi. Rasim Əlimin seçdiyi, belə deyək, materiallar, filmlər onun ruhunda onu narahat edən bir şəxsiyyət kimi, bir mövqeyi olan kimi bir yaradıcı insan, rejissor o mövzuları seçirdi. Amma Qatır Məmməd mövzusu inanmıram ki, Rasim Əlimin seçimi olan bir mövzuydu. Sadəcə Rasim Əlim onu gətirdi, düzdü, qoşdu və bir ərsə çıxartdı. Tütək səsində artıq gələcək bütün filmlərinin, belə deyək, nəfəsi var idi. Və sonra əgər götürsək bütün filmlər son filminə qədər, o mövzu eyni mövzuydu və o mövzu nədir? O mövzu insandı. Nə olur olsun, insan və insan münasibəti. Bundan böyük başqa bir mövzu ola bilər. Rasim Əlimin bütün filmləri, ilk filmindən başlayaraq son filminə qədər, hamısı insan münasibəti, sevgi. Ümumiyyətlə, filmləri ilə həmişə cəmiyyətə mesaj verib. Və mövzular illər keçməyinə baxmayaraq, bugün də öz aktuallığını qoruyub, saxlayıb. Təbii, ona görə də qalır. Rasim Ocağovla 10 il işləyən Nadir Əliyevin müsahibəsini izləyək. Bura Cəfər Cabbarlı adına Azərbaycan Dövlət Kino Studiyasıdır. Hər daşında, divarında xatirələr yatan kino studiya. Bir zamanlar bu pilləkənlərdən, dəhlizlərdən görkəmli şəxsiyyətlər keçərdi. Bu yolu
isə bizi Azərbaycanın görkəmli rejissoru, şedevr filmlərin müəllifi Rasim Ocaqovun yaradıcılıq otağına aparır. Düzü, getdiyimiz yerdə dahi rejissoru iş otağında görmək istəyərdik. Amma çox təəssüf ki, bugün Rasim Ocaqov aramızda yoxdur. Ondan geriyə qalan çox böyük filmlərin ərsəyə gətirildiyi səssiz otaq, əşyaları, iş masası, milyonları sevib seçərək izlədiyi filmlər və divarda asılmış fotolardır. Rasim Ocaqovla 10 ildən çox birlikdə çalışan Nadir Əliyev deyir ki, Rasim Ocaqovun otağı çox hadisələrə şahiddir. Hər şey olduğu kimi qalıb. Bu otaq heç vaxt boş olmuyor. Burada həmişə yaradıcı insanlar dolu olub. Və mən sizə hətta deyim ki, heç bir insandır. Nə onun filmində çəkilir, ya nə çəkiləcək. Sadəcə hörmət ayağına gəlirdi, ondan məsləhət alırdı. Və o, ümumiyyətlə, mən sizə deyim, çox maraqlanırdı hər şeylə. Kim nə çəkir, harada çəkir, kim çəkilir. Yəni, bu insan həyata qarşı çox aktiv idi. Bir gün mənə dedi ki, Nadir, gələndə bir ənə Yaçılar İttifaqına dəqiqlə Çingiz Abdullayev sənə kitab verəcək. Və mən də Rasim Əlim belə deyik, tapşırını həyata keçirdim və o, həmin o günü mən Çingiz Əlimlə tanış oldum. Onu mən niyə gətirəm? Çünki Rasim Əlim çox mütahil edirdi, yəni çox oxuyurdu. Özünə qarşı dözülməz belə deyik, səviyyədə çox məsuliyyətli idi. Və onun ətrafında olan onun belə deyək həmkarları ona baxıb ayrı cür işləyə bilməzdilər. Yəni məsuliyyət ən əsas onun devizi idi. Gözəl sözü vardı, mənə bir dəfə söylədi. Dedi ki, ən yaxşı yalan doğrunu söyləməkdir. Və bu mənim belə deyək həyatımda deviz olub. Elə bir gün olmur ki, mən həm tələbələrə, həm ümumiyyətlə bax gəlirəm ki, nasıl vaxtaşır oturub söhbət eləyəndə elə bir belə deyək məclis olmur ki, biz orada ya daha doğrusu mən özüm elə uşaqlar dedi Rasim müəllimi yad etməsinlər, onun sözlərini belə deyək sitat formasında deməsinlər. Çünki o da başdan ayağa belə deyək kino adamı idi. Bu verilişi hazırlayanda bir məqam diqqətimi çəkdi. Rasim Ocaqovla işləyən bütün insanlar ona qarşı çox sədaqətlidir və bunu sizdə də görürəm. Başqa cür ola bilməz. Bilirsiniz, hər bir insanın həyatında özündə nasıl olmayaraq elə kimsə çıxır və sən əlbəttə ki, valideyn öz yerində məktəb, orta məktəb, sonra bu aydın məsələdir. Amma sonra peşə seçirsən və seçdiyin o peşədə peşəni deyilə belə seçmirsən. Yəni, mən aktyor peşəsini seçməmişdən öncə bir çox işdə işləmişəm. Kinomexanik işləmişəm, fəhlə işləmişəm. Ayaqqabı fabrikında işləmişəm, bir çox yerdə və bundan rağmen bunun yanında idman, çox sevdiyim bir idman, futbolla məşğul idim və hiç də oynamırdım. Yəni, futbolda da qalsaydım, nəyəsə bir uğur qazanardım, nailə olardı. Amma birdən-birə nəsə dəyişildi Rasim müəllimə çox sadiqə. Yəni, sadiq olmamaq mümkün deyil. Əgər bu insan səni belə bir dünyaya gətirib, açıb və o pərdələri səni yönəldibsə, mən anlamıram necə sadiq olmamaq olar. Vaqif müəllimə necə mən sadiq olmaya bilərəm? Bu insanlar mənim həyatımın bir, əgər şimal, qərb, şərq falan varsa, mənim həyatımda Vaqif, Rasim müəllim, əlbəttə ki, başqa-başqa insanlardır. Amma Rasim müəllimin mənə verdiyi, mən heç vaxt düşünməmişdim ki, bu peşiyə gəlib nəyəsə nail olum, nəyəsə əldə eləyim. İnanın mənə, heç şuurumun altında da olmayıb bu. Estağfurullah.
mənə deyirlər, siz əfsanə filan. İnanın, səmimiyyətimə inanın. Yəni, mən başqa cürə yaşaya bilmirəm. Mən utanıram o sözlərdə. Mən nə karəyəm ki? Əfsanə bugün bizim cənab prezidentimizdir. Əfsanə bugün bizim ordumuzdur. Hansı ki, o 44 gün ərzində bizə o qədər gözəl anlar bəxş elədi. Bizim ruhumuzu azadlığına gətirdi. Bizim bükülmüş belimizi dikəltdi. Bizə gələcəyi, bax, onlar əfsanə. Biz sadəcə öz işimizi görürük. Biz sadəcə öz peşəmizlə, mən peşəmin fədaisiyim, dəfələrlə deyirəm. Mən bacardığım yalnız budur. Əlbəttə, mən kimisə əlindən tutub yolu keçirdə bilərəm. Kimisə yükünü daşıya bilərəm. Yemək də pişirirəm. Özüm pişirirəm. Hər şeyi özüm eləyirəm. Artıq 1 il 9 aydır. Səbəbini də bilirsiniz Allah. Çəmi gedənlərə rəhmət eləsin. Yəni, bunları bilirəm, bacarıram. Amma mənim əsas peşəm, bu mənsub olduğum o sənətdir. Və orada da mən sadiqəm, sadiqəm və sadiq qalacağım müəllimlərimə, peşəmə. Biz istəyirik ki, sizi yenidən bir anlıq da olsa keçmişə aparaq. Buyurun. İndi də sabah, oktyabrın 25-i üçün verilişlərin proqramı ilə tanış olun. Saat 9:30-da multiplikasiya filmi, saat 10:15-də şahmat məktəbi. Saat 11:00-də televiziya məlumat bürosu. Gündüz proqramımızın sonunda saat 11:10-da park bədii filmi. Sonra proqramımızda fasilə elan olunur. Məktəblilər üçün təbiəti sevənlər. Veriliş məktublar əsasında hazırlanıb. Saat 18:10-da Respublika yenilikləri. Saat 18:40-da gənc istedadlar. Oxuyur müğənni Nurlan Əzizbəyli. Saat 20:00-də günün ekranı xəbərlər buraxılışı. Saat 20:30-da Tofiq Quliyevin mahnıları səslənəcək. Mənə apardı keçmişə. Amma keçmişə bugünə qədər deməmişdim. Bəlkə ilk dəfə də deyirəm. Apardı məni keçmişə. Amma heç də o filmi deyil. İndi artıq başqa bir, gözəl bir, yəqin ki, dünyada yaşayan mənim həyat dostum, 48 il bir yerdə olduğumuz, 44 il rəsmi həyat yoldaşıma bu. Hatırladım. Çünki o da televiziya aparatçısıydı, televiziyada işləyirdi. İnanın mənə, o Təminə filmində çox qəribə-qəribə anlar var idi. Və mən də evdə otururdum. Gözləyirdim ki, hə, axşam oldu, gedib qarşılamalıyam. Özüm çəkilişlərdə filan yerdə olanda, rəhmətli atam gedib qarşılayardı. Allah rəhmət eləsin. Bax, indi mən baxanda assosiativ olaraq ora getdim. Amma əlbəttə ki, əziyyət çəkdiniz, belə bir keçmişə apardınız məni. Amma mən ora gedə bilməzdim əgər Təminə filmi olmasaydı. Mən oraya gedə bilməzdim, əgər Rasim Ocaqov həyatımın o böyük sütunu olmasaydı. Mən oraya gedə bilməzdim, əgər mən ömrümün bir il, bəlkə də il yarımını o gözəl Təminə filmini çəkdiyimiz o hallar, o günlər olmasaydı. Biz əslində istəmişdik Təminə obrazını yaradaq, amma sizin özəl anlarınızı xatırlatdıq sizə. Çox təşəkkür edirəm. Qızımız orada Meral xanıma geyimi də oxşuyur. Hə,
herhalde saç düzümü de var, benzerlik var. Ama bir şey qeyd eləmək istəyirəm ki, bizim aktrisamız Nəcibə xanım Hüseynova Miral xanımı səsləndirmişdi. Və çox qəribədir, onun səsi o qədər hopmuşdu. O qədər onu, mən deyərdim ki, bəlkə bir 50-60% obrazın elə bir gözəl olmağından səbəbkarı da Nəcibə xanım idi. Spartak obrazını canlandıran Füzuli müəllimin müsahibəsini izləyək. Hoca o məni 91-ci ildə dəvət elədi Təminə filminə, Zaur roluna. Lakin üstündən bir müddət keçdi. Mən başqa bir filmdə Bilgədə çəkilişdə idim və ora rəhmətlik Emin Sabitoğlu gəldi və mənə təklif elədi ki, Rasim müəllim göndərib özünü və sınaqsız filansız birbaşa Spartak roluna çəkmək fikri var. Mən də məmnuniyyətlə razı oldum, çünki Rasim müəllimlə işləmək özü bir böyük şərəf idi. Çünki Rasim Ocağov öz adını Azərbaycan kino tarixində böyük rəflərlə öz dövründə də özündən sonra da yazmış bir insandı. Allah rəhmət eləsin, ruhu şad olsun. Bizdə olan məlumata görə birinci Spartak roluna siz dəvət olmuşsunuz. Yox, bunu dəfələrlə deyirlər, yazırlar, amma Rasim müəllim məni heç vaxt Spartak roluna görün. Nə yaxşı ki, bir imkan oldu, mən indi bunu yəni belə çatdıraz deyə bilərəm. Deyimlərdə eşitmişəm, yazılarda eşitmişəm ki, güya mənim Spartak rolum. Xeyr, mən bunu yenə də təkrar edeyim. Bir neçə dəfə müsahibələrdə də, görüşlərdə də demişəm. Yəni, necə olub? Rəsmə, mənə dəvət eləyib və mən tərəf müqabil olaraq məhz nə idi o? Zaur. O qədər təhminə edirlər, Zaur ona doldu. Və Zaur tekstini mən hər zaman yəni, sınaqlarda Meral xanımdan Məşq eləyib və Spartak deyilən bir xarakter, tekst filan məndə heç vaxt olmuyor. Mən hərdən düşünürəm ki, bunu kim atdı ortaya, haradan çıxartdılar bunu. Olmuyor belə şey. Amma sınaqlarda vaxt aşırı mən artıq Rasim əlimlə bir neçə filmlərdə çəkilib yəni, bir çox şeyləri anlamışdım ki, onun bəzi sirli yerlərini. Və mən fikir verirdim ki, çəkim gedir, amma daha çox yəni, Meral xanıma kamera yönəlib, mən elə-belə çəkirlər filan. Və kino dilində belə bir laf var, deyirlər Amerikanka, yəni yalan. Yəni, bu heç ola bilər ki, o kameranın içində plonka da yoxdur. Çünki ışığı da yanmır, çəkir. Mən də bunları sezirdim, görürdüm. Bugün yaxınlaşdım, yəni sınaqlar gedən zaman deyə bilməzdim. Qarşımda Rasim müəllim idi. Amma bitəndə yaxınlaşdım ki, biz daha çox rus dilində danışırdıq. Soruşdum ki, bəs Rasim müəllim, Amerikanka, nəyə görə? Çəkməyəcəksiniz, deyin mənə çəkməyəcək. Amma belə eləməyin də, yəni. Əlini qoydu çiynimə, çəkdi qırağa, dedi. Fərxadik. Fərhad sözün, onun başqa bir tarixçəsi var. Yəni, Fəxrəddin, bu filmin prodüseri var. Bu filmin maliyyəçisi var. Demək olar ki, birinci pioner idi bu film. Yəni, bu filmin prodüseri filanı biri Azərbaycan tərəfdən idi, biri də Türkiyə tərəfdən idi. Və onların istəyi budur ki, yəni, kimi desək, onu çəkməlisiniz. Dedim, yaxşı, çox yaxşı oldu mənə.
mənim əvəzimə başqalarını. Yox, mən səni istəyirdim ki, görsünlər. Görsünlər, sadəcə görsünlər ki, mümkün olan şey, yəni, daha doğrusu mümkün olmayan şey yoxdur, ola bilər. Nə olur, çox sağ olun, çox təşəkkür edirəm. Dedim, o zaman məni dəvət eləmişdilər Beyruta, Livan şəhərinə, Ərəbistanda çəkilişə. O zaman dedim, bax, mən o çəkilişləri hələ saxlamışam, deyirəm ki, sizə cavab verəcəm. O zaman əgər belədirsə, mən getdim. Allah üstündə sağ salamat, sizə də uğurlar. Yəni, Spartak söhbəti yox idi. Və mən getdim, 4 ay mən Beyrutda çəkilişdə idim. 4 aydan sonra qaydanda kinostudiyanın həyətinə səhərisi, yəni axşam gəldim, kinostudiyanın səhər həyətinə içəri girən kimi Zəfər Murtuzov mənə qarşıladı ki, haradasan filan, necə harada, bilirsiniz harada. Və sən arası mənim gözləyir. Otağına mən daxil oldum, çox böyük bir həyəcan və sevinclə məni qarşıladı Rasim müəllim. Mənim üçün böyük bir şərəf idi bu. Ki, bəs film dayanıbdır və biz bu filmi mütləq və mütləq ərsə gətirməliyik. Və əgər sən razılığını versin, dedim, Rasim müəllim, mən bu film üçün uçunurdum. Çünki mən bunu zamanında Anar müəllimə də demişdim ki, bəs bir zarafat sayağı ki, əgər məni bu filmə çəkməsələr, mən Azərbaycan kinostudiyasının 4 mərtəbəli Azərbaycan kinostudiyasının 5-ci mərtəbəsindən özümü atacağım yerə. Yəni bir, hətta bir söz oyunu da olmuşdu. Anar mənim də dedi ki, Fokratın bu manlıqdır, bu rejissorluqdur. Və əlbəttə ki, mən çox sevindim. Və o filmdə çəkildim və o film dönüb bugün şləqər olub. Bugün onu çox istəyirlər, çox sevirlər o filmi. O filmdə çəkildi. Bax, o Jiguli də mənim şəxsi öz maşınım idi. Orada o geyimlərimin, belə deyək ki, bir 60-70% öz geyimim idi. Və mən heç nə istəmədən təmənnasız o filmdə böyük bir məmnuniyyətlə, çünki bu Rasim müəllimin filmi idi. Rasim müəllim mənə ora get desəydi, ora gedəcək. Bugün Rasim Ocağovun gözü ilə baxırıq özündən sonra qoyduğu xəzinə dəyərli filmlərimizə. Rasim Ocağovun ən sevdiyi filmi Ölsən Bağışla, O Üzdə. Yusif və orada tekstə də deyilir, deyir ki, gələ bilmədim. Mənə tutdular. Necə oldu ki, amma deyir, gəldi, sən gələ bilmədin. Deyir, mənə tutdular. Çünki sormadan, soruşmadan durdum, qayıtmaq istədim, tutdular. Bunlar hamısı tekst, söz filan. Rasim müəllimin o filmində ən vacib demək istədiyi müharibədən qayıtmırlar. Müharibədən qayıtmaq mümkün deyil. Yəni, fiziki olaraq əlbəttə ki, şükür, qayıdanlar var. Amma düşüncə ruhundan onlar oradadırlar hər zaman. Yusif yadınızdadırsa filmin önündə də, sonunda da Rasim müəllim əlbəttə ki, bunu düşünərək qoymuş, maşın partlayır,
Yusif oradan çıxmaq. Maşının içindən çıxmaq. Rafiq Qəmbərov filmin operatoru çox gözəl olmadı. Əlbəttə ki, Razım müəllim özü də böyük bir operator idi. Çox görkəmli bir operator işləyib əvvəlcələr. Önündə də Razım müəllim verib o maşının partlamağını və film bitəndə də artıq onu bıçaqlayırlar. Gülzar orada danışır, danışır. Yəni, Gülzar deyəndə ki, bizim o xanım qəhrəman və sonunda da maşın partlayır. Yəni, bu deməkdir ki, o artıq yoxdur. O, müharibədə həlak olmuşdur. Ölsən Bağışla filmi haqqında Ramiz Rövşənin maraqlı fikirləri var. Gəlin, onları bir yerdə izləyək. İki rejissorla dost olmuşam, yəni. Biri Rəhmət Yarif Babayev idi, bir de Rəhmət Rasim Hocaov. İşdə çox sərt adam idi. Yəni, işdə Rasim belə tənbəlliyə qətən bağışan adam deyildi. Rasim bizim dostumuz bu dəstəsə olur nənəmdə. Təkcə mənim gözəl tərcüməçilik qabiliyyətində o da var da, bu da var idi. Mən senariləri çəkilməmişdən qabaq ana dilimizə çevirirdim bütün diyalıqları. Azərbaycan kinosunun peşəkarlıq rəmzi olub, simvolu Rasim Hocaov. Rasimin içində elə bir lirika vardı ki, yaşlı çəkdi də, təhminləni çəkdi, otağında çəkdi, yəni çox həzin və kədəri filmlə də çəkdi. Rasim mənə gəlir ki, çox güclü Rasimdə bir lirika da var idi. Filmdən əvvəl xeyli bax, təkcə tərcümə eləməmişəm, Rasimdən bir çox söhbətlər eləmişik. Biz Rasimlə harfsə 80-ci ilənin sonunda Leyli və Məcnunlu eləmək istəyirdik. Rasimin belə bir, ancaq ikimizin arasındaydı bu söhbətlər. Rasimin ideyası bu idi ki, 15 yaşında. Biz bu bir məktəb sevgisi haqqındadır, Leyli və Məcnun. Fərqli bir film verilmək sevgisi. Sonra zaman dəyişdi. Mən elə bilirəm ki, Rasimin təkcə Leyli və Məcnun deyildi. Rasimin reallaşmayan arzuları və ideyaları var idi, mən bilirəm, var idi. Mənim bir şeirim var idi. Mən Rasimə çap olunan şeirlərimi oxuyurdum. Biz dost idik. Və bir şeirim vardı, Rasim o şeirimi çox sevirdi, o şeiri, Rasim. Hələ onda çap olunmamışdı o şeir. Hələsə 80-cilərin əvvəlində yazmışdım. Və bunu heç kəs bilmirdi, amma ikimiz bildik də. Onu necə, nə formadasa Rasimin də fikri var ki, o şiir bir səslənsin. Amma şey elədik, axıracan. Və Rasimin qəhrəmanı Fəxrəddin oynayırdı Manafab. O qəhrəman şiir deyən qəhrəman deyildi. O şiirdə qızın dilinə gəlməzdi. Ona görə, yəni ora yəni şeirə yer tapmadıq. Dedim Rasimə ki, o şiir yadımızda, dedim, bəlkə adını yerə qoyaq, sən bağışla. Və Rasimi tutdu o dəqiqə adı. Dedi ki, adı qoyaq, ölsən bağış. Çünki nəyə görə deyirəmsə, o şeir, Rasim deyirdi ki, sən bu şeiri, o şeir, mən yazanda Rasimin senari vardı, nə filmi vardı. O şeiri bir ondan 10 il qabaq yazmışdım. O şeirdə bütün filmin mahiyyəti açırdı. Mənə ki, Rasim onu da istəyirdi, çünki o şeir olandan sonra bütün film açılırdı. Səhər ölmək istəyirəm. Gecə ölsəm, bağışla. Bilmirəm necə yaşadım. Necə ölsəm, bağışla. Tanrıdan bəxt borcu alsaydım, sənə də saxlayardım. Ağlamağı bacarsaydım, sənə gün ağlayardım. Gizli ölmək istəyirəm, xəbər tutsan, bağışla. Qorxuram unutmayasın. Yox, unutsan, bağışla. Əlbəttə ki, bu filmin adı məxsusdur Ramiz müəllim, yəni Azərbaycan dilində. Çünki tutalım, Moskvada filan da rus dillərdə gedəndə orada xram vozdur. Hava məbədgahı kimi gedir. Amma Azərbaycan variantında ümidvaram ki, indi başqa yerlərdə deyilə hər halda bu ad qalmalıdır. Və Ramiz o filmə baxandan sonra demişdi, bu şeiri filanı demişdi ki, ölsən bağışla. Ölsən bağışla. İndi də düşünürsən ki, başqa bir ad ola bilərdimi onu? Əlbəttə ola bilərdim, bir çox adlar fikirləşmək olan. Amma ölsən bağışla o qədər konseptual düzgündür ki. Əgər ölsən bağışlanı bir cümlə ilə ifadə edin desəm, o hansı cümlə olardı? Mərasim müəllimə özümü tutub deyərdim. Əgər mən Rəsim müəllim, hərdən səninlə danışıram. Yəni,
devirdə mən Estağfurullah sizə sən deyə bilməzdim. Amma indi sənlə istəyirəm. Çünki bir neçə dəfə virtual olaraq müraciət eləmişəm. Məktub da yazmışam. Söhbət də eləmişəm. Qasım əmə, əgər mən tanış olduğumuz o ərzdə, o zamanlarda çəkildiyim sizinlə, çəkildiyim deməyə də utanıram, sizin mənə xoşbəxtlik verib yanınızda olmağa, sizin yaradıcılığınızda qoy bir iynə ucu boyda da bir iş gördüyümdə, əgər nə vaxtsa mən sizə əziyyət vermişəmsə, əgər incitmişəm sizə, əsəbləşdirmişəm, amma bilirəm eləmişəm. Məni bağışla. Bağışla məni. Bağışla. Çox darıxıram sizin üçün. Hər zaman bunu deyirəm. Çox, çox darıxıram. Bağışla bir cümlə ilə olmadı. Mümkün deyil bir cümlə ilə. Sizin öz dilinizdən belə bir fikir var. Yeni filmin çəkilişlərinə başlamaq istəyirdi. Kino İttifaqda rastlaşdıq. Məni saxladı, dedi ki, ssenari hazırdır, çəkilişlərə başlayacağım. Sən orada baş rollardan birini ifadə edəcəksən və bu mənim şah əsərim olacaq. Biz sağollaşdıq, o getdi. Amma mənə elə gəldi ki, Rasim müəllim sanki ürəyində deyir ki, səhhətim imkan versə. Növbəti şah əsəri hansı olacaq idi? Hansı rolu canlandıracaq idi? Yəqin ki, bu fikirlər sizdə hər zaman suallar doğurub. O əsər idi. O əsər... Ərsə gəlməli idi. Çox maraqlı bir mövzu idi. Rüstəm İbrahim Bəyovun, Allah rəhmət eləsin bu yaxınlarda, dünyasını dəyişdi. Rüstəm İbrahim Bəyovun Solniçni spletenya rusçan. Həni mövzuda nə idi? 4-5-6 mı dost bir-birlərinə saysız hesabsız vədlər canımı verərəm, həyatımı verərəm, dostluq planıq və təsadüfən bunlardan biri bir hansısa bunların görüşündə falan da yıxılır, başı dəyir, ölür. Və bunların arasında olan mübarizə. O onun üstünə atır, bu bunun üstünə atır və biri orada bu yükü öz üzərinə götür, deyil mən. Mən cavab deyəm hər şeyə. Və belə çıxır ki, bu 4-5-6 dostların arasında yalnız biri varmış. Sadiq, dostluğu bilən, dostluğa vəfalı olan bir kəs. Belə bir mövzuydu. Mənə elə gəldi ki, qulağıma onun səsi gəldi. Səhhətim imkan versə. Təəssüflər üstünə çox az bir müddət keçdi. Və ayının 22-si. Ah, 22-si deyil. Biri dünyasını dəyişdi. Kimin aldı? Allah rəhmət eləsin, sujetimiz var, ona keçid alaq. Kino tariximizin ən
seçerli ve realizmi getiren rejissörümüzdür. Bu bizim medeniyetimizin büyük bir tarihi sehfesidir. Allah rahmet eylesin. Allah rahmet eylesin. Rasim Ocağı bir çox insanlarla işləyib, burada operatorlar da var, sənət adamlar da var. Amma niyəsə onun adı çəkiləndə ilk yada düşən insan siz olursunuz. Mən buna yalnız şükür eləməliyəm. Mən buna yalnız Allah, mən elə belə deməli yaşamamışam. Çalışacağım hele biraz da yaşayayım bir iki işte. Allah ömür versin. Eğer böyledirse ben bilmiyorum buna siz değilsiniz. Ama bir şey yine diyebilirim. Yakin ben Rasim müəllimin bana verdiği bana çiğinlerime koyduğu o. Bütün filmlerinde, yani altı filmlerinde karşıma koyduğu o məqsədi, o düşünceni, o fikri terminologiyadan istifadə eləmək istəmirəm indi. Çünkü bu an, indi danışdığım an terminologiyalıq deyil. Çünkü burada ruh var. Burada Rasim müəllimin bu saat elə burada olduğu ruhudur. Yəqin mən daşıya bilmişəm onları. Yəqin mən onları filmlərdə çatdıra bilmişəm tamaşaçılara. Yəqin. Bəlkə ondan gəlir. Hər bir çəkiliş meydançasında Rasim Ocağı öz yanında hiss edirəm demişsiniz. O üzlə bağlı kiçik bir xatirə. Elif, Nadir. Buradadılar. Buradadılar. Gözləyirəm ki, gəlsinlər. Nadir. Hoş geldin. İlk növbədə mən təşəkkür eləyirəm bu verilişə görə. Təşəkkür eləyirəm ki, Rasim müəllimi anırsınız, unutmursunuz. Mümkün deyil unutmaq. Bugün siz mənə o parçaları, bu gözəl pəncərənin, belə deyək, şüşənin arxasında göstərdiniz. Bir çox yerlərə göndərdiniz. Keçmişimə də, olaylara da, arzulara da attız məni, apardız hər yerə. Amma ən vacibi, bax indi sağımda, solumda oturan qardaşlarımdır. Biz, qəhər basır məni. Fəxrəddin, yıx özümü. Məni qəhər basır çünki əgər saat tərəziyə qoysaq, heç bir sözlə, heç bir söhbətlə bunları çatdırmaq mümkün deyil. Amma oradan siz Rasim müəllimi də çıxartsaydınız bura.
Elbette ki bu dünyanın öz kanunları var. Allah rahmet eylesin. Rasim müəllimdir bu çünkü. Ömrünün son günlerinde dahi rejissor belə bir söz deyib. Eğer film çekmirəmsə, demek ki yaşamıram. 1990-cı ildə yaratdığı Ocaq adlı studiyada ərsəyə gələn filmler Azərbaycan kinosunun yanar ocağı oldu. Bu ocağın istisindən ən yaxşı aktyorlar və ən yaxşı işçi heyəti yetişdi. Ruhun şad olsun.